Laiatris Holding'in rəhbəri iş xanımı Ruhi Əliyeva nüfuzlu mükafatlara layiq görülüb. News24.az'ın məlumatına görə mükafatlandırma mərasimi Laiatris Holding'də baş tutub. İsveçrənin Cenevre şəhərində fəaliyyət göstərən An Council for Public Awards təşkilatı 10 yanvar 2022-ci il 146 saylı qərarla insanlığa, dünya mədəniyyətinə və iqtisadiyyatına xidmətlərinə görə Ruhi Əliyevanı Avropa Şərəf Ordeni ilə təltif edib. Həmçinin Türkiyənin Ankara şəhərində fəaliyyət göstərən Türk Dünyası Araşdırmaları Beynəlxalq Elmlər Akademiyası iş xanımı Ruhi Əliyevaya ötən ilin yekunlarına görə Türk Dünyasında ilk iş adamı fəxri adını verərək Altın Yıldız medalına layiq görüb. Mükafatları Ruhi Əliyevaya təqdim edən Türk Dünyası Araşdırmaları Beynəlxalq Elmlər Akademiyasının və İsveçrənin Cenevre şəhərində fəaliyyət göstərən Birləşmiş Millətlər Sosial Təltiflər Şurasının Azərbaycan təmsilçisi Professor Elçin İskəndərzadə saytımıza açıqlamasında təəssüratlarını bölüşüb.